Biz vaxtında Paşinyan hakimiyyətə gələndə demişdik ki, Paşinyanın hakimiyyətə gəlməsi, yəni Ermənistanın dünyada ilin ölkəsi olması bizə sonradan baha başa gələcək. Demokratik imic bizim ziyanımıza olacaq. O vaxt biz bunu deyirdik və Ermənistanın yeni hakimiyyəti maksimum bundan istifadə edir. Azərbaycan hakimiyyəti bizlə məşğuldur burada. Deməli, bütün imkanları, texniki imkanları, kəşfiyyat imkanları, troll imkanları, hamısı bizlə məşğuldur burada. Amma görün, Ermənistan nələr edir. Heç əvvəlki dövrdə birbaşa Qarabağ savaşında əlində avtomat savaşmış Köçəryanın, Sarkisyanın vaxtında belə edilməyənləri bu saat həmin o özünü demokrat sayan Paşinyan eləyir. Niyə görə deyirəm özünü demokrat sayan? Artıq Azərbaycan hakimiyyəti çox rahatlıqla bütün dünya qarşısında bu məsələni qaldırmalıdır ki, bəli, ola bilsin ki, xalqın istəyi ilə gəlib adam hakimiyyətə. Amma bu hələ o demək deyil ki, sən demokratsan. Çünki sən işğal altında olan torpaqları nəinki işğalda saxlayırsan, məskunlaşdırırsan. Kəlbəcərdə həmin o istirahat mərkəzinin açılması, ondan əvvəl Ağdamda, başqa işğal olunmuş rayonlarımızda məskunlaşmanın həyata keçirilməsi Azərbaycana meydan oxumaqdır. Hətta həmin o hərbi cinayətkarlar Ermənistana rəhbərlik eləyən vaxtda belə onlar açıq bunu etiraf edirdilər ki, Qarabağdan kənar rayonlar bizə ona görə lazımdır ki, Azərbaycanı təzyiq eləyək. Onlar hətta demirdilər ki, biz bu torpaqları məskunlaşdıra bilərik. Amma indi Ermənistanın yeni hakimiyyəti bizim heç bir mübahisəsiz, yəni hətta ermənilərin də belə mübahisələndirmədiyi torpaqlarımızı da məskunlaşdırmaqla məşğuldular. Və indi Azərbaycan hakimiyyəti nə ilə məşğuldur bəs? Baxın, görün, onlar nə edir? Bizə rəhbərlik eləyənlər nə edir? Onlar Qarabağdan kənar olan rayonlarımızı da məskunlaşdırır. Bizim öz səmamızda uçan təyyarələrimizə raketlə hücum eləyir. Bizim öz evimizin içində əsgərimizi vurub öldürən adamları, Ermənistan hərbçilərini birbaşa Ermənistanın müdafiə naziri şəxsən təltif eləyir. Bununla da işğalçı olduqlarını birbaşa sübut eləyir, etiraf eləyir ki, bəli, Azərbaycan torpaqlarında, hətta Qarabağdan da neçə 10 kilometrlərlə kənarda Azərbaycanın dərinliklərində Ermənistan hərbçiləri gedib Azərbaycanlıları demək olar ki, evinin içində vururlar snayperlər və onu Ermənistan rəhbərliyi təltif eləyir. Azərbaycan hakimiyyəti bütün dünyanı ayağa qaldırmaq əvəzinə nə işlə məşğuldur? Gah düşüş bəyanat verirlər. Bizim deməli pilotumuz raketlərdən yayına bilib. Yayına bilib, çox sağ olsun. Pilotla bizim nə işimiz var? O bir qəhrəmandır. O həmin o qanunsuz raketin hədəfi də ola bilərdi. Amma niyə bəs ona əmir verilməyib ki, o raketin atıldığı hədəfi sıradan çıxartsın? Necə yəni bizim öz torpaqlarımızda? Mən bunu açıq bəyan edirəm. Bəli, bu cür korrupsiyonerlərin Azərbaycan ordusunun puluna, silahına göz dikənlərin rəhbərliyi ilə böyük bir savaş başlanmasını heç mən istəmirəm. Mən bunu açıq deyirəm. Amma bunu da hər zaman açıq deyirəm ki, biz əks hücum haqqımızı özümüzdə saxlamalıyıq. Necə yəni ki, bizi evimizin içində bu qədər gözü qıpıq eləsinlər, bizim öz səmamızda, öz ərazimizdə uçan təyyarəmizə raketdən hücum olsun, amma ona əks hücum qərarı verilməsin. Nə deməkdir bu? Nə qədər qorxaq olmaq lazımdır? Nə qədər gözü qıpıq olmaq lazımdır ki, sənin öz ərazində sənin təyyarən hücuma məruz qalır, amma sən həmin o atəş nöqtəsini hədəfi söndürməklə bağlı əmir verə bilmirsən, sadəcə pilotun ustalığının hesabına sən yayına bilirsən bu hədəfdən. Yaxud başqa bir məsələ, niyə indi bütün dünya mətbuatına Azərbaycan hökuməti müxtəlif lobbi qrupları tutaraq Ermənistanın bizim evimizin içində, bəli, heç bir mübahisə olmayan ərazilərdə, Tərtərdə, Ağdamda, Füzulidə əsgərlərimizi öldürən hərbçilərinə təltif edir Ermənistan Müdafiə Naziri. Bunu sübut eləmək çətindirmi? Niyə bu işlə məşğul deyirlər? Məlum oldu ki, 50 milyon avro pul xərcləyiblər. Ancaq ondan ötürü ki, Azərbaycandakı seçki saxtakarlığını dünyadan gizlətsinlər. Avropalı siyasətçilərə bu pulu veriblər ki, biz orada öz rəqiblərimizi həbs edəcəyik, siz susun. Biz seçkini saxtalaşdıracaq, siz susun. İndi mən buradan bir məsələni açıq bəyan eləmək istəyirəm. Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti zamanı da bizim lobbi müqaviləmiz olub. Amerikadakı lobbi şirkəti ilə müqaviləmiz olub. Və sənədlərin hamısı biz hər halda oradan çıxana qədər prezident aparatındaydı o sənədlər.
Bax, böyük bir qovluq vardı. Amerika mediasında çap olunmuş, Kəlbəcərin işğalı ilə bağlı məqalələr toplusu. Biz o məqalələrin bütün dünya üzrə toplanıb çap olunması ilə bağlı lobbi xidmətlərindən istifadə eləmişdik və Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının məlum qətnamələri ona görə meydana çıxmışdı. Biz dünyada rəy yarada bilmişdik. O rəyin nəticəsində BMT Təhlükəsizlik Şurasının qətnaməsi çıxmışdı və ondan sonra da Ermənistan məcbur olub öhdəlik götürmüşdü ki, Kəlbəcəri azad eləyəcək. Bu bir faktdır. Deməli, dövlət nə ilə məşğul olmalıdır? Dünya miqyasında onun torpaqlarını işğal eləyən düşmən tərəfə qarşı işlər aparmalıdır. Planlı şəkildə, proqramlı şəkildə. Biləcərdən o tərəfə səsləri çıxmır. Bütün günləri sosial şəbəkələrdə sponsorlu paylaşım edirlər müxalifətə qarşı. Sizin başqa bir dərdiniz yoxdurmu? O torpaqların sizə heç bir müadiyyəti yoxdur. Axı sizin bu sülalənizin əsasını qoyan Heydər Əliyev bu xalqı aldadıb ki, pencəyimi atıb çiynimə gələcəm, Qarabağı azad eləyəcəm. O cəmaat ona görə Heydər Əliyevə böyük rəğbətlə yanaşıb 90-cı illərin əvvəllərində, ümidlə yanaşmışdı o zaman. Bəli, o çevrilişlə gəlib hakimiyyət, amma biz qəbul edirik, o zaman onun reytingi yüksək idi. Və həm də o səbəbə ki, Qarabağı vəd edirdi insanlara. Dediyim ifadəni Azərbaycanda yaşı çatan hər kəs bilir. Televiziyalardan dəfələrlə ifadə olunub. Pencəyimi çiynimə atıb gedib Qarabağı azad edəyərəm. Bəs bu Qarabağın dərdi sizin deyilmi? Niyə görə bu məsələlərin heç biri dünya miqyasında müzakirə predmeti olmur? Niyə görə Azərbaycan təcili qaydadan Təhlükəsizlik Şurasının iclasını çağırmağa cəhd eləmir? ATƏT-də müzakirələrə cəhd eləmir? Dünya mediasına bu məsələni çıxarmır? Azərbaycanın mərkəzində, coğrafi mərkəzi olur təqribən. Həmin bax bu günləri Tərtər, Ağdam, Füzuli, hardasa coğrafi mərkəzə yaxın bölgələrdir Azərbaycanın. Orada gəlib bizim əskərimizi öldürürlər və onu öldürənləri rəsmən Ermənistanın müdafiə naziri. O qurama separatçıların Dağlıq Qarabağdakı hökuməti yox. Əgər o olsaydı, bu yenə bir teatr səhnəsi kimi düzüb qoşmaq ola bilərdi bunu ki, güya bu separatçılar edir bunu. Birbaşa Ermənistanın müdafiə naziri utanmadan, çəkinmədən və qorxmadan. Niyə qorxmur o? Çünki bilir ki, qarşısındakının baş aşağıdır. Qarşısındakı ancaq öz stolunu qorumaq haqqında düşünür. Onu vətən, millət, Qarabağ, bayraq maraqlandırmır. Tam məsuliyyətimlə bəyan edirəm. Ancaq Azərbaycan hakimiyyətinin bircə dərdi var. Öz ailə hakimiyyətini qoruyub saxlasın. Ona görə də dünyaya bu saat sülməramlı görünməkdən ötürü hər şeyə hazırdırlar. Hər şeyə susacaqlar. Qarabağın səmasında da, Azərbaycanın səmasında da düşmən təyyarələri meydan oxumaqda davam eləyəcək bu gedişlə. Susacaqlar. Çünki dünyaya göstərmək istəyirlər ki, biz görürsünüz necə baş aşağı sülməramlıyıq. Biz ermənilərlə Bakıda şərab içməyə darıxmış insanlarıq. Ona görə də bizim qədrimizi bilin. Nə olsun ki, biz qeyri-demokratıq? Nə olsun ki, biz korrupsiyonerik? Bax, bunun mesajını verirlər. Biz bu məsələdə sizin üçün yaxşı tərəfdaş ola bilərik. Çünki Azərbaycanda bizdən başqa bir siyasi qüvvə yoxdur ki, çıxıb desin ki, biz Bakıda ermənilərlə şərab içməyə darıxmışıq. Bizdən başqa elə bir siyasi qüvvə yoxdur ki, onun Azərbaycanın mərkəzində təyyarəsinə hücum olsun, amma onun əks hücum etmək qərarı olmasın. Bəli, bax, Azərbaycan hakimiyyəti, İlham Əliyev hökumətinin Qarabağ siyasəti bundan ibarətdir və günü-gündən Qarabağ bizdən uzaqlaşır, Qarabağın ətrafındakı rayonlar məskunlaşır, Azərbaycan hökuməti bunun qarşısına qoyacaq heç nə ortaya tapıb qoya bilmir.